Universitetin müəllim-tələbə heyəti və rayon ziyalılarının iştirak etdiyi tədbirdə giriş sözü ilə çıxış edən Lənkəran Dövlət Universitetinin rektoru professor Asəv İskəndərov yubileyarı təbrik etdi. O, yubileyarın həyat və yaradıcılığının bir sıra məqamları barədə iştirakçılara ətraflı məlumat verdi. Daha sonra universitetin mətbuat və informasiya şöbəsinin müdiri, tanınmış jurnalist Hacı Etibar Əhədov çıxışında bildirdi ki, Sərhad Məmmədov 1935-ci ilin 28-də Lənkəran rayonunun Gərmətürk kəsəbəsində anadan olub. O, uzun müddət rəhbər vəzifələrdə çalışmış, həmişə dövlətinə, vətəninə sədaqətlə xidmət edib. 1990-cı ildə Lənkəran şəhər icra hakimiyyəti başçısının iqtisadi məsələlər üzrə müavini işləyən Sərhad Məmmədov 1993-cü ildə Yeni Azərbaycan Partiyasının Lənkəranda şəhər təşkilatının ilk təşkilat çilərlərindən biri olub. Hazırda dövlət qulluğu təqaüdü alan həmyərlimiz Rayon Ağsaqqallar Şurasının sədri müavini vəzifəsində çalışır. Tədbirdə Səhrəd Məmmədovun yaxın dostu, Respublika Axaqqallar Şurasının idarə heyətinin üzvü, Lənkəran Axaqqallar Şurasının sədri Kamal Kələntərli, İctimai xadim Sultan Məmmədov, Universitetin Dil və Ədəbiyyat kafedrasının dosenti Yədullu Ağazadə, Gərmətu kənd orta məktəbinin direktoru Beytulla Cəfərov və başqaları çıxış edərək yubileyarı təbrik edib ona möhkəm can sağlığı arzu etdilər. Sonda Lənkəran Dövlət Universiteti tərəfindən yubileyara hədiyyələr təqdim olundu. Pərvane Əliyeva, Nərmin Muradlı, İmran İqbaloğlu, Lənkəran